Selam Aziz Gül severler. Bugünler sizinle Kızılgül barisinde danışmak isterdim. Kızılgül'ün artırılması, kulluğu ve necə düzgün kulluq etmək olar ki, onun daha çox gül şəraitində, güldə var. Ve bildiğimiz kimi, Kızılgüllere kulluq lazımdır. Adətən torpağını gübrə verməklə və yaxud bu ölmüş güllərini təmizləməklə. Adətən Kızılgül'ün enerjisi toxum qoymağa gedir. Ona görə digər qönçələri yaxşı gül açmır. Ona görə bu səbəbdən xarab olmuş güllərini biçmək lazımdır. Bu formada təmizləyir. Və adətən indi hal-hazırda dekabr ayıdır. Fevral ayında yeni düzəltilər olması üçün müəyyən vaxtdan sonra kolu bir qədər yüksüzləşdirmək lazımdır. Yəni budaqlarını təmizləmək lazımdır. Və indi sizə göstərəcəm bir neçə budağı götürməklə yeni kolların necə əkilməsi lazımdır. Onu sizə göstərəcəm. Məsəl üçün, adətən kol budağı seçəndə çox qalın olmayan və çox nazik olmayan budaqlar seçilir. Təxminən 5 yarpaq hündürlüyündə. Bir neçə müxtəlif budağı götürürük. Müxtəlif rənglər olur. Gördüyünüz kimi Kızılgül hələ də gül açmasıdır. Baxmayaq ki, təxmini 5 dərəcəyə, hətta axşamlar mənfi temperatur olur. Kızılgülün yəni gücü var ki, yenidən yeni güllər açmalıdır. Deməli, torpağımızı hazırladıq dibçəyə. Güllərimizi də biçdik, hazır əkilməli olan şitilləri. İndi sizə göstərəcəm ki, hansı formada əkilsə və təmizlənilsə daha effektiv bitə bilər. Məsəl üçün, minimum yarpaq saxlamaqla üst hissəsində və alt hissəsini müəyyən qədər biraz gövdəsini cızmaqla, çünki həmin yerdən köklər çıxacaq. Bu formada bundan böyük olmamaq şərti ilə Kızılgül şitilləri düzəldir. Hər bir dibçəyə 1 və ya 2 ədəd əkə bilərsiniz eyni rəngdə. Ki, yəni əgər biri bitməsə, digərin bitmə ehtimalı böyük olsun. Aşağı yarpaqlarını təmizləyirik. Əslində, Kızılgülün bir çox artırılma metodları var. Nəm qəzetdə bükməklə, salafanda saxlamaqla bir kar, onun kökləri çıxa bilər. Və yaxud birbaşa torpağa əkməklə. Mən bu formadan istifadə edirəm, çünki kök hissəsi tərpəndikdə sonra yenə də uzun vaxt lazımdır ki yenidən bərpa olsun inkişaf. Mümkün qədər iti qayçıdan istifadə etmək lazımdır. Bu formada şitillər düzəldir. Çox da qalın olmasın budaqlar, çünki qalın budaqda su tələbatı və s. fərqli olduğu üçün ola bilər ki, bitməz. Çox da nazik olmasın, çünki nazik budaqda yeni cücərtilər olanda onlar da çox zəif olur. Və bu formada Kızılgüllərin bucaq altında kökünü kəsməklə bu hissələrdə köklər düzəyir. Və mümkün qədər bucaq altında əkməklə qravitasiyaya görə suyun qalxması Kızılgüllə daha tez baş verir və mümkün qədər daha tez inkişaf edib kök atır. Bir neçə ədəd bu güldən əkirik. Tikanları təmizlənsə lap yaxşıdır. Yəni, kimi imkan varsa tikanlarını təmizləyə bilər. İndi isə bu nəmişliyi saxlamaq üçün həmin dibçəkdir. Bu tip salafan qırıqlarda istifadə etməklə misal bu cürlə mini paniklər düzəltməklə
İçerideki nemliliği maksimum seviyede saxlamam mümkün. Bu formada. Bütün bu əkdiyimiz güllər bu formada saxladıqdan sonra təxminən bir ay, iki aydan sonra artıq köklər əmələ gələcək və həmin köklər artıq tamamilə bitkinin su ilə təmin edəcək. Ona görə bir aydan sonra artıq həmin salafanı aça bilərik. Həmin yerdə inkişaf etdiyindən sonra bir 2-3 aydan sonra yerə köçürmək mümkün. Baxdığınız üçün təşəkkür edirəm, ümid edirəm. Məsləhətim faydalı olur. Sağ olun.